43-cü fəsil belə başlayır. Şikanın torpağında alsaq güclənmişdi. Qardaşların Misirdən gətirdiyi buğda yeyilib tükənəndə ataları onlara dedi: "Heynə gedib bizə biraz ərzaq alın." Yehuda ona belə söylədi: "Olardan bizə ciddi xəbərlər gətirdilər ki, əgər qardaşınız sizinlə gəlməsə, görüşmə görünməyin. Əgər sən qardaşımızı bizimə göndərməsən, göndərsən gedib ərzaq alarıq. Ancaq onu gö göndərməsən getməyəcəyik." Çünki onlar bizə dedi ki, Qardaşınız sizinə gəlməsə gözmə görülməyin. İsrail dedi. Niyə o zaman da həbir qardaşınız olduğunu bildirib mənə pisiyyətdiniz? Onlar dedilər. Ocaqdan özümüz və ailəmiz barədə dəfələrlə bizə belə suallar verdi. İndi atanız sağdama? Başqa qardaşlarınız varma? Biz də onun bu suallarına cavab verdik. Ağılımıza gələrdi ki, o bizə qardaşınızı gətirin deyəcək. Sonra həqiqətən atası İsrailə dedi. Uşağı mənimə göndər, qalxıb gedək. Sən də bizdə uşaqlarımız öyrənə bilərlər. Mən ona zamin dururam. Olu məndən tələb edərsən. Əgər onu sənin yanına gətirib qarşındadandırmasam, öbrüm boyu önündə təqsirkar olsam. Çünki biz gecəs məsələdir ki, indi 2 dəfə gəlib qaydardıq. Ataları İsrail onlara dedi. Əgər bəyədisə bunu edin. Torbalarınızda bu torpağın ən yaxşı məhsullarının o adama hədiyyə olaraq bir qədər palzam, bal ədiyət etrət püstə və badam götürün. Özünüzlə 2 qat artıq pul götürün. Suvaldanınsın içində geri qayt, ə, qaytarılmış pulu da öz əllərinizə aparıb verin. Bəlkə bir səhv olub. Qardaşlarınızla götürüb gedin və o adamın yanına qayıdın. Küllüxtər Allah o adamda sizə qarşı mərhəmmət vəlsə, oyad o vədsin. O da digər qardaşınıza və Binyaminə səhfə versin. Lan uşaqlarımdan məhrum olacağamsa, qay oğlum. Qardaşlar özləri hədiyyə fərqi 2 qat artıq pul götürdülər. Binyamini də götürüb qalsın və Misrə gedib yursun, öründə oturdular. Yusuf Binyamini onlarla birgə görəndə öz efinin nəzarətinə dedi: "Bu adamları evə aparın və heyvan kəsib hazırlayın. Çünki onlar mənimlə nahar edəcəklər." O adam Yusufun dediyini əməl etdi. Bu adamları yursun evinə apardı. Bu adamlar yursun evinə aparıldıkları üçün qorxub dedilər. Keçən dəfə çuvallarımızda geri qaytarılmış pul üstündə bizə aparırlar. O istəyir ki, bizə qarşı bəhanə tapıb üstümüzə, üstümüzə düşsün. Bizi öslən qura etsin və eşəklərimizi salsın. Onlar Yusif Yusvin ev nəzarətçisinə yaxınlaşdılar və evin astanasına ona belə söylədilər: "Ey axamız, keçən dəfə biz ərzaq almaq üçün gəlmişdik. Ancaq gecələdimisiyrə çatdığımız zaman çuvalımızı asıb gördük ki, hər birimizin pulu səcəs əsəs o mələc suvallarımızın içindədir. İndi o öz əllərimizə gəlib aytarıb. Ərzaq almaq üçün özümüzlə başqapulca gətirmişik. Bu pulu isə suvallarımıza kimin qoyduğunu bilmirik. Ev nəzarətçisi deyə. Narahat olmayın. Qorxmayın. Özünüzün və atanızın Allahı sizə suvallarınızda xəzinə verdi. Pulunuz mənə gəlib çatdı. Sonra şimin onu onlara yanına gətirdi. Qoçum qardaşları Yusufun evinə gətirdi. Ayaqlarını yumaq üçün onlara su verdi. Və eşşəklərinə yem verdi. Qardaşlar Yusuf nahara nahara gələnə qədər hədiyyəni hazırladılar. Çünki orada yemək yeyəcəyini eşittilər. Yusuf evə gələndə onlar otağa gətirdikləri hədiyyəni ona təqdim etdilər. Onun önündə birə qədər əyilib salamladılar. Yusuf onların keyfinə soruşdu dedi. Bu dediyiniz göz atanı salamaqdarmı? Hələ də yaşayır mı? Onlarla belə sərin qon atamız sağlam həyatda hələ də yaşayır. Onlar Yusufa əyri çalmışdılar. Yusuf başını qaldıranda öz anasının oğlu olan qardaşı Binya minə görüb dedi. Mənə sö söylədiyiniz kiçik qardaşınız budurmu? Sonra Binya minə dedi: "Ey oğlum, Allah sənə rəhf etsin." Yusuf tələsik oradan çıxdı. Çünki qardaşını görəndə ürəyi sarsıldı. Onu ağlamaq istədi və o sağa girib orada ağladı sonra üzünü yuyub çıxıb çıxdı özünə gəlib dedi yemək gətirən. Yeməyi ona ayrıca, qardaşlarını ayrıca, ona bircə yeyən Misrlilər isə ayrıca qoydular. Çünki Misrlilər İbrahimlərin bir mübarilə ilə bircə yemək yeməsi ki, bu Misrlilər üçün iyirəs bir şey idi. Qardaşlar böyük-kiçiklinə görə yüslün huzuruna durlodurdular. Onlar bir-birinə yaxınlaşdı, yəni bu burada yəni Səmə məsən qovşaçamı göstərir. Məsələn, ev hazırlıq ki, yeməyi ona ayrıca, qardaşlarına ayrıca ona bir yemək siləs ayrıca qoydular. Yəni Rəbb ilə birləşəcəyimiz görə, fərqli olarsa bəzi insanlar Rəbbə çox yaxın olacaq. Ona çox yaxın naraya yeməyəcək. Qardaşlar böyükisinə görə yuxuda otururlar. Siz bütün imanlılar, yəni xilas olmuş salilə böyükisinə görə səmə məsə yuxuda oturacaqlar. Onlar bir-birinə baxıb çaşdılar. Üsün önündə, önündəki yeməklərdən onlara pay ayrıldı. Ancaq Binamin payı onların hər birinin payından 5 qat artıq idi. Yəni bəzi insanların mükafatı fərqli olacaq. Başqalarının 5 qatı 1-ci rəvədə çox olacaq. Ya, saməstərdə həbər sür 1-ci nə va çıxırsa, 1-ci çıxır, 2-ci çıxır, 1-ci olacaq. Onlar yeyib içdilər və onunla, onunla bərabər xoş vaxt keçirdilər. Vaxt keçirəcək bütün saleylərlə saməsinə xoş vaxt keçirəcək. Bütün Ruhani ruhani bir haldır bütünsə bu dünyada olan sıxıntılarımız hamısı yox olacaq əbədi